Gəl başımı dizlərinə qoyum. Şuşa. Neçə ildir yolda qalan o kədərli gözlərindən öpüm. Şuşa. Zəhər saçan nəfəslərdən azad olan bu tərtəmiz qoxuna doyum. Şuşa. Səni azad görmək üçün neçə-neçə oğulların sənə doğru yol aldılar. Anam Şuşa, səni azad görmək üçün min-min arzu diləklərini qəlblərində susturdular. Canım Şuşa, sənin torpağın oldu şəhidlərə son ünvan. Azadlığının rəngi idi qayalardan axan qan. Heç vaxt büyülməyəcək. Yüz il yaxsa da leysan. Müəllif Sevinç Rıza.